Ey bizi yaradan, yaşadan, ey bizə bir-birindən gözəl nemətlər bəxş edən uca Rəbbimiz, sən böyüksən, qüdrətlisən, biz isə acizik. Sən zənginsən, mülkün həqiqi həqi sahibi sensən, biz isə sənə muhtacığız. Sən tayi bərabər olmayan, şəriksiz olan Allahsən. Biz isə günahlar özümüzə zülm etmişik. Səni aciz bəndələr ney. Biz sənin rəhmətinə çox möhtacıq. Sənin mərhəmətindən ümid üzməyib əf istəyirik. Tövbe edirik ya Rahim, ya Gəffar, ya Təvvab. Ey dərdlərimizi, sıxıntılarımızı bizdən daha yaxşı bilən Rəbbimiz, səndən hər çətinlik anlarında xeyirli bir çıxış yolu, səbirli davranmağı istəyirik. Axı sən hər bir işimizdən xəbərdarsan. Ya Allah, yaşadığımız hər bir imtahanımızı xeyirli sonluqla, qəlbimizə rəzi salacağın bir şəkildə bitir. Müsibətlərdən qoru bizi, ya Hafiz. İmanımız o qədər güclüdür ki, çətinliklər rast gəldikdə üzülməyək, sənə qalbən möhkəm sarılmaq. İbadətlərimiz gecikdirməkdən, gecikmətdən sənə sığınaraq, sevə-sevə yerinə yetirən kəslərdən elə bizləri Ey Rəbbimiz, bizi, bizi çox sev Ey Rəbbimiz, sənin sevginə çox möhtacığız Ya Vədud, Ya Həkim, Ya Mütəal. Qalbimizi nurla ilə sevdiyin qullarının arasına qat bizləri. Verdiyin nemətləri inkar etmirik. Hər nemət səndən bilirik. Sənə çox şükürlər olsun. Yarattıqlarının sayı qədər sənə həmd olsun Ey Rəbbimiz. Səndən çox razıyız. Sən də bizdən razı qal. Bizləri Firdevs cənnəti ilə mükafatlandır. Sənə gözəl sonluqla qoşulmaq istəyirik. Ömrümüzü səni alma, almaqla keçirmək istəyirik. Sənə ibadət etməklə kəsin ömrümüzə ya Allah ya salam sən bizə ölkəmizi qoru xəstələrimizə sağlamlıq ver ey şifa verən subaylarımızı evliliklərini asanlaşdır evliliklərini xeyirli eylə uşaqsız ailələrimizi sevindir onlara salih övladlar ver ey açılmaz andığımız qapıların asanlıkla üzümüzü açan rəbbimiz cin və şeytanların şərrindən sənə sığınırıq bizi çirkin əməllərdən qoru bizləri pak eylə qapına gəldiyi qolma bizləri boynu bükük rəhmətinə muhtac aciz olduğumuzu dərk edərək rəhmətinə bir bizləri sən ki uca sən və bəndələr rəhmədənsən bizim səndən başqa rəbbimiz yox bizim səndən başqa sığınacağımız yox bizim səndən başqa gedəcək qapımız yox bizim səndən başqa ilahımız yox Dualarımızı qəbul et, qəlbimizə rahatlıq ver. Sənin sevgili bəndlərinə ilə sevdiği bənzərən nə ilə bizləri gözyaşları içində bu duaları edirik. Halımızı bizdən daha yaxşı bilən yenə də sənssən. Gözyaşları qurumamdan bağışla bizləri. Dualarımızı qəbul et. Ya Alim, Ya Semi, Ya Basir, Ya Khabir, ey hər şeyi bilən Hər şeyi eşidən, hər şeyi görən, hər şeydən xəbərdar olan Rəbbimiz, huzurundayıq. Əllərimizi sənə açmışıq. Günahlar içində itibatmışıq. Göz yaşları tökərək peşmançılığımızı etiraf edərək səndən əf diləyirik, ya Rəhim. Günahlarımız çox olsa da, sənin mərhəmətin daha çoxdur. Lütfünlə bizi bağışla. Sən qullarına qarşı o qədər rəhimli sən ki, qullarını o qədər çox sevirsən ki, tövbə qapılarını üzümüzə daim açıq saxlayırsan. Tövbələrimizi qəbul elə ey Rəbbimiz, hesab günündə qulum sən içdən içə keçirdiyin peşmançılığa görə səni bağışladım deyərək bizləri sevindir, cənnətinlə müjdə ver bizləri. Ya Allah, vaidenlərimiz bizlərə görə çox əziyyət çəkiblər. Biz nə etsək də onların borclarını ödeyə bilmərək, sən onları Firdaws cənnəti ilə mükafatlandır ey Rəbbimiz. Hər günümüzü daha xeyirli bərəkətli ilə, ömrümüzün qalan hissə sənə əvvəllər nəzərən sənə daha çox ibadət etməklə keçilməyimizi istəyirik səndən etdiyimiz pis əməllərdən sənə sığınırıq ey rəbimiz sağalmaz deyə ümüdsüzlüyə qapmış xəstələrimizə şəfa ver dərdlərini əlaj qıl xeyirli övlad nəsib eylə övladı olmayanlara mərhəmətinlə ey rəbimiz Ey Rabbimiz, dualarımızın qapısını aç, hidayət et onlara ya hədi, imanlarını möhkəmləndir, bir daha imkan ver məsafə addım atsınlar. Bizlərə səbir ver ya sabur, qoşulmaq arasında olanların həsrətinə son qoy ey sevgili Rəbbimiz. Rəbbimiz, olara səndən razıyıq, sən də qulun olaraq bizdən razı qal. Sənə çox şükürlər olsun ya Allah. Bizi çox sev ey Rəbbimiz, sənin sevginə, səndən gələn hər kiçik xeyirə muhtacı. Dualarımızı qəbul elə, sənə açılan əllərimizi geric boş çevirmə, bizləri sev deyir ey əlləri boş çərmə həyə edən Rəbbimiz Bu gözəl gündə, bu gözəl gecədə dualarımızı qəbul elə, biz möhtacları sevindir, dualarımızı qəbul et, bizləri bağışla, bizlərə cənnəti nəsib elə. Kövsər hovuzunun başında gözəl peyğəmbərimizin mübarək əllərindən, Kövsər suyundan içən, içənlərdən et bizləri. Övladlarımızı qoru və salih bəndələrindən et. Validinlərimizin yerini cənnət et, ruzumuzu bol elə. Səndən başqa heç kimsəyə möhtac etmə bizləri. Ömrümüzü bərəkətli et, sonumuzu gözəl et. Pis aməllərdən qoru bizləri. Dünyadan köçdüyümüzə səcdədəyik sənə qovuşan bəndələrənə elə bizləri sənin rəhmətinə muhtacız. Halımızı bizdən daha yaxşı bilirsən. Vizi tərk etmə və öz nəfsimizə buraxma bizləri. Çünki və zəifi, aciz və zəyifiyik. Qarşında acizliyimizi etiraf edirik. Ya Erhamərrahimin, bizi bağışlasan və bizə rəhmətsən, biz acizləri necə sevindirmiş olarsan, bunu bizdən daha yaxşı yenə də bilən sənsən ey Rəbbimiz. Ya Rəbbəl-aləmin, Ya Erhamərrahimin. Bu gözəl vətənimizdə əminəmallıq içində namazlar qılır, oruclar tutulur. Sənin adını yüksək Ey tutru, əminəmanlığımız, müstəqilliyimiz daimi olsun. Sən bizim bu gözəl vətənimizi məkər düşmərlərin hilələrindən qoru. Sən bizim dövlətçiliyimizi qoru. Vətənimizə həmişə firavanlıq, daha da böyük uğurlar nəsib etlə üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalansın. Ölkəmizin əminəmanlığı, sabitliyi, güclü dövlət olması üçün bacarığını sərf edən ölkə rəhbərimizi, rəhb rəhbərimizi bütün işlərində müvəffəqiyyətlə qoru onu. Vətənimiz uğrunda şəhid olan əskərlərimizin qəbrlərini nurla ilə, dərgah ucə məqamına, yetişdir məqamına yetişdir. Vətənimizin keşində duran əskər və zabitlərimizi qoru, onlara güc ver, qüvvət ver, sağ-salamat ailələrinə qovuşdur. Ya Xaliq, ya Müciib, dualarımızı qəbul elə və biz möhtəcləri sevindir. Amin.